Xalqımızı, millətimizi təbrik edirəm. Həqiqətən də Azərbaycan analoğu olmayan bir dövlət imiş. Həqiqətən. Kim inanmırsa, bu gündən etibarən inansın. Yəni, nə üçün? Prezident administrasiyası, ministerlər kabineti, qanun verib ki, nə yaz, nə toy mərasimi, nə dini mərasim keçirmək olmaz. Küçədə SMS-lə çıxırıq. Hamı da xalq girib evin içinə, heç kim nə ölənlə yas eləyə bilir, nə toy edə bilir, heç kim toy zat edə bilmir. Heç kim icazə vermirlər. Hamı razıdır da, indi qanun qanundur da, qardaş. Qanun veriblər, prezident administrasiya qanun verib, hamı da oturub evin içində. Gözləyirlər ki, haçan imkan verəcəklər, cəmaat toyun yasını eləsin. Bu bir yana qalsın. Baxıram, bu günləri Oxuaz kanalında göstərir ki, toy keçirdilir, toy mərasimimizin üstü doğuludur hər nəylə. Millət yığılıb gəlib, gəlin, bəzat, hamı yığılıblar. Nədir? Toydur. Bu necə toy? Kimin toydur? Ramiz Mehdiyevin prezident administrasiyasının keçmiş rəhbəri. Başa düşürsünüzmü? Qanun verici işləyib neçə illər? Neçə illər bu işləyib bu vəzifədə? Yəni ki, öz dövlətinin, işlədiyi dövlətin qanununa zidd olaraq milləti yığıb, yəni qanun buna aid deyil də, toy edir. Cəmaat da yazır orada ki, kişi, bu necə şey, koronavirusun bitsin gəlir, bu qanun yalnız bizə mi aiddir? Yəni bu necə şeydir, bu, oturublar yuxarı vəsifəli insanlar, hamısı ağızlarında maska yox, yığılıblar, bizə imkan vermirlər bunlara, nə üçün imkan verilir? Üstündən isə 10 dəqiqə çəkmədi, Daxili İşlər Nazirliyindən xəbər gəldi, yenə də oxu aza ki, bizim bu hadisədən xəbərimiz var, o toy deyil. Diqqətlə qulaq asın, ora yığılmaq, o mərasim toy mərasimi deyil. Prosta yığıntıdır. Başa düşürsünüz də, adında fərq var da, əgər toy desin, koronavirus cəmaatı yoluxduracaq. Amma elə ki, adın qoysuz yığıntı, hansısa bir məclis, başa düşürsün məclis, toy deyir də, məclisdir. Toy desin, qanunla olmaz. Koronavirus eşidər, gəlir hamını yoluxdurar, amma mərasim desiniz, yəni yığıntı da, balaca bir yığıntı, Sabrani, rus dilində yazmış ora, Sabraniyədir, yığıntıdır. Yəni, fikir verməyin, toy deyil, yığıntıdır. Yaxşı, lap belə yığıntıdır. Belə, necə olur ki, yığıntı olanda koronavirus cəmatı yoxluxdurmur, qanuna zidd olmur. Bu nə biabırçılıqdır? Bu nə Daxili İşlər Nazirliyidir? Bu nə verdiyi verdikt? Bu necə insansız siz? Cəmaatı lox yerinə qoymuşsunuz, prezidenti lox yerinə qoymuşsunuz, qanunu lox yerinə qoymuşsunuz. O məclisdə oturanların içində hamısı yuxarı vəzifəli insanlardır. Onlar fikirləşmir ki, onları yoluxa bilərlər və yaxud yuxarıda oturanları bilir, həqiqətən bəlkə bilirlər ki, koronavirus yoxdur ona görə. Biz bədbəxtləri də yalandan məcbur edib evlərə salıblarmı? Belə çıxır ki, koronavirus yoxdur. İndi baxmadı, indi Ramiz Mehdiyev Elmlər Akademiyasının rəhbəridir, başçısıdır Elmlər Akademiyasının, Azərbaycanın nananın böyüsüdür. Yəni ki, o dəqiq bilir də, koronavirus var və yaxud yoxdur. Əgər o məclis düzəldibsə, indi toy deməyə də məclis deyək də, Daxili İşlər Naziri deyir ki, toy deməyin də, toy desin, koronavirus gələr. Hə, indi məclisdir də tutaq ki, deməli, Ramiz Mehdiyev dəqiq bilir ki, koronavirus yoxdur. Olsaydı, belə cəmat oraya yığılmazdı. Hamısı vəzifəli, hamısı ağıllı, hamısı savadlı insanlar yığılıblardı ora. Onlar bilirlər ki, koronavirus yoxdur. Bəs onda bizi niyə aldadırsınız? Niyə bizi evlərə salmışsınız? Niyə bizi SMS-lə evin içində otuzdurmuşsunuz? Əgər koronavirus yoxdursa, əgər varsa, bəs onda məclis niyə yığılıb? Niyə maska geyinməmişdilər? Haa, toydur axı. Haa, adın, bundan sonra örgənində, ay millət. Əgər toy etmək istəyirsinizsə və qanunla icazə yoxdursa, adın dəyişin. Yazın, məclisində dəvət edirik. Da toy sözün yazmıyor. Toy sözün yazsız, koronavirus gələr, xoxan gələr.